Qarabağda Kəlbəcər istiqamətində bəbir müşahidə olunub. İşğaldan sonra bəbirləri ilk müşahidə edən əsgərlər olub. Bundan sonra Ekologiya Təbii Sərvətlər Nazirliyi, İdeya İctimai Birliyi və Ümumdünya Təbiəti Mühafizə Fondu tərəfindən aparılmış mütəmadi izləmələr və monitorinqlər nəticəsində Kəlbəcər rayonunda bəbirin yüksək keyfiyyətli foto və videosu əldə edilib. Ötən əsrdə antropogen təsirlərdən bütövlükdə regionumuzda bəbirlərin sayı kritik həddə azalaraq nəsli kəsilmək təhlükəsi ilə üzləşib. Əsrin başlanğıcında xüsusi mühafizə olunan təbiət ərazilərinin genişləndirilməsi, bəbirlərə xüsusi diqqət, ovun qadağan olması nəticəsində onların sayının artması müşahidə olunur. Həyata keçirilən intensiv mühafizə tədbirlərinin nəticəsidir ki, bəbir balalarının dünyaya gəlməsi Qafqazda yalnız Azərbaycanda müşahidə olunub. Bizim ərazimizdə doğulub böyüyən balalar sonra qonşu dövlətlərin ərazisinə yayılır. Naxçıvanda bugünə qədər 9 fərd, deməli yaşlı fərd dünyaya gəlib kameralarımıza düşmüşdür. Hirkanda 8 fərd və balalar. Hirkanda indiyə kimi 2 bala dünyaya gəldiyi müşahidə olunub. Naxçıvanda isə 9 bala dünyaya gəldiyini biz kameralarımızdan görmüşük. Və ora sərhəd regiondur, minalar var, nələr var, onlara baxmayaraq o balalar yaxşı böyüyüb. Nadir və nəsli kəsilmək təhlükəsində olan bioloji növlərin artırılması istiqamətində aparılan mühüm işlərdən biri onların tarixə məskunlaşdıqları ərazilərə reintroduksiya olunması və populyasiyalarının bərpasıdır. Reintroduksiya layihələri çərçivəsində Ceyran Avropa bizonu, Nəcib Maral, Hind Tirəndazı, Şərqi Qafqaz turu, Şahin Qızılquşu və Bezuar keçisinin tarixi yaşayış məskənlərində bərpasına nail olunur. İdeya İctimai Birliyi, Ekologiya Təbii Sərvətlər Nazirliyi və Vəhşi Təbiətin Müdafiə Fondu tərəfindən son 2-3 il ərzində 370 başdan çox ceyran Azərbaycan Respublikasının müxtəlif ərazilərinə reintroduksiya edilmişdir. O ərazilər ki, harada vaxtı ilə tarixən həmin ceyranlar orada mövcud olmuşdur. Şirvan Milli Parkında artıq 7500-dən çox ceyran populyasiyası müşahidə edilmişdir. Qeyd edək ki, ölkəmizdə bioloji müxtəlifliyin qorunması və xüsusi mühafizə olunan ərazilər şəbəkəsinin genişləndirilməsi məqsədi ilə Samux və Qax rayonları, Alazan çayı vadisi və Axar-Baxar dağ silsiləsinin ərazisində yeni milli parkın yaradılması ilə bağlı işlər davam etdirilir. Hazırda ölkəmizdə 10 milli park, 10 dövlət təbiət qoruğu və 24 təbiət yasaqlığı fəaliyyət göstərir. Bununla yanaşı xüsusi mühafizə olunan təbiət ərazilərinin genişləndirilməsi ilə bağlı bir sıra işlər həyata keçirilir. Bəyim Mahir qızı, Diana Cəlali, Nurlan Şahbazov, Space Xəbər.